Benim babam kahraman, benim babam şahit oldu. Benim babam kahramanıydı, korkmazıydı. O boyda yetimsizlikle büyütmüştüm. Atası önünde 18 yaşı var idi. İndi bunların da ataları önünde bir dakikada 8 yaşı var. Birinin 10 yaşı var. Yetimsizlikle büyütmüştüm. Büyüttüm, özü de körünlü gitti. Akırı da uşağımın bile. Benim uşağım vətən uğrunda gedir. Bir neçə gün öncə özünü yandıraraq intihar edən Sabirabad rayon Qalağayın kənd sakini Qazi Elvin Cəfərovun ailəsi kanalımıza müsahibə verib. Sosial şəbəkələrdə müzakirə edilən bəzi məsələlərə aydınlıq gətirən Qazinin anası Ruqiyyə Cəfərova övladının nə üçün intihar etdiyinin səbəbinin şəxsinə də qaranlıq qaldığını bildirir. Ananın ən böyük istək və tələbi isə Elvin Cəfərova şəhidlik statusu verilməsidir. Bir də görürdün, gedirdi Ramiyə, halasəmi gəlirdi. Bir də görürdün, deyir ki, deyirdi nə şey əsəblər, nə bilim, belə də nə sə indi bir maddi cəhətdən çatdırmaq olmayan da eləməndi, evdə vəziyyətdə dolanışıb. Ayın 27-ci müharibə başlayıb, ayın biri könüllü. Mən də çöldə pambıq yığırdım. Oradan zəng elədilər ki, oğluz gedir müharibəyə. Elə çöldən pambıq sahəsindən düz bayankomata getdim. Orada mən dedim, ay valla bir deyərdim de, ne ara gedirsən, bu iki uşağı qoyub ara gitsən, dedim mən könüllü gedirəm, o gedən oğlanlardan əskiydi, öyle bir şey, mən də gedirəm könüllü. Ürəkli uşağı idi elini, könüllü getdi. Ondan elə Füzuli, elə bir ki 27-si başladı, ayın biri könüllü getdi, Şuşa da yaralandı. Xəbər gəldi ki, yaralandı, sonra Şuşa Füzuli hospitalında yatdı, ondan Gəncə hospitalına göndərdilər, ondan Qazaq da yatdı. Sağ olsun, Qazaqın kağıtı verəcəm məlim. Gündə deyirdi, gəlirdi mənə, dəqiq gedirdi, dəqiq gedirdi, yoxlayırdı oranın kağıtı, icra hakimi. Ondan sonra o evdə uşaqlarla da danışdı, oradan zəng elədi. Həmişə gəlib yoxlayırdı, ondan zəng elirdi, danışırdı. Oradan hospitaldan, Qazaq hospitalından sonra göndərdilər o Papanik hospitalına. Orada yatan, biraz yatdı, ona göndərdilər maştabıya. Kəkələmi ilə, ondan qulağının biri eşitmirdi, gözünün biri yaxşı görmürdü, gözə kəkələyirdi. Biraz hisslənən kimi, kəkələməsi yavaş-yavaş tədricən çıxdıqca, hisslənən kimi yenilir həmin kimi kəkələyirdi. Maştağa da yatdı, iki dəfə maştağa da yatdı. Ondan böyrəyinin biri təmiz elə bir ki, qurumu büzüşmüşdü, işləmirdi. Macə, elə də məsələn, həkim ayrılmamışdı, yox idi həkim. O barədə ki, məsələn, sağlamlığına görə. Haradasa axır vaxtlarda, 3-4 ay olardı ki, pensiya kəsmişdilər. Qaldı ki, bu maddi mənəvi kömək, indi kət cəmatı o his, amma maddi cəhətdən Elvin əskərliyi də olanda Rəcəm müəllim kömək eləmişdi. Sonra mən özümün sinif yoldaşım vardı, Həbib Hüseynov neft şirkətində işləyirdi. O kömək eləmişdi, Xuzadına pul yardımı eləmişdi. Sonra bələdiyyə kömək eləmişdi. Belə, o əslində ondan gəldi, evə gəldi, indi hamısı videolarda var. Ondan evə gələndən sonra, orada maştağı da yatandan sonra ona gəldi evə. Evdə yenə də getdi maştağıya. Elə bir beyin pozu olur da belə, yəni kontuziya almışdı. 3-4 ay pensiya aldı, sonra dedi ki, mənim pensiyamı dayandırıblar, nə artım olacaq mı, nəticə. Gəldi dedi ki, mənim pensiyamı dayandırıblar, amma yaxşı, bu mənim uşaqlarda 2 dənə körpə balası var, nə ilə şey eləyim? Dolandırmaq lazımdır. Amma evdə heç vaxt danışmaz ki, ay, mən özümü belə eləyərəm, eləyərəm. İntihas həmişə deyirdi ki, biz kimlə də vətən üçün gelmişik, vırışmışıq. Amma gərək qiymət verəbər. 5 dənə, 8 dənə medalı vardı. 15-im veriblər. Vətən uğrunda. Ondan cəsur döyüşçü medalda. Yəni ki, mənim oğlum bilmirəm, nəsə getdi. Bizim 1 hektar sahəmiz var idi. O müharibə gedində ikimiz anabala pambıq əkmişdik.
Sonra mən beyləqanda pambığı yığırdım. Orada elə bir şey, burada pambığı şey olanda orada olur deyə azalandı. Onu yığırdım. Sonra gəldim, dedim ki, gedim öz hektar pambığımı yığım da, yerdində müharibədədir. Yenə 12 uşağı dolanmaq lazımdır. Hə, bankımız vardı. Elə bir mən pensiyalıdan banka köçürdürdüm. O xəstə olmuşdu, bank götürmüşdü. Yerimin xəstə olmuşdu, ona görə bank götürmüşdü. Getdik pambığı yığmağa, getdim gördüm, pambığımızı yığıb aparıb, oğurayım. Hə, gələndə dedim, Elvin, getdim valla. Mama, pambıqdan pişirdim, heç nə eləyəmədim valla. Getdim gördüm, pambığımızı oğur yığıb aparıb, oğurayım. Deyəm, mən burada olsaydım, ben pambığımızı oğurayım. Belə, iki dənə körpə uşağı var. Mən yenə də deyirəm, Allah heç kimə baladağı çəkməsin. Bilmirəm, nə oldu. Amma yenə də deyirəm, mən xahiş edirəm. Mən Mehriban xanıma da müraciət elədim. İlham Əliyevə də, sən də atasan, sən də anasan, istəyərsən, balvanəsə olsun. Mən də istəmərəm. Heç bir ana baladağı ilə imtihana çəkilməsin. Amma iki dənə körpə balası var. Çox xahiş edirəm. Birinci mən günahkarlar tapılsın. Oğlumu günahkarı istəyirəm. İkinci, oğlumu şəhidliyini istəyirəm. Şəhidlik statusu verirsin. Balaları var. İki dənə oğlu var, evinə təmin olunsun, pensiyaları kəsilsin uşaqlara, təhsili ilə, sağlamlığına. Bak, bir dəqiqə uşaqlar da evi ki, belə, istəyir həyat yoldaşında, istəyir uşaqlarında, psixoloji şeydə belə, dəyişiklikdə, onların hamısına baxılsın. Mən oğlum vətən uğrunda gedib, mən oğlum getdi, başı elə kontuziya aldı, vətən aldı, yaralandı, gəldi. Mən oğlum canım vətənə fəda edir. Mən oğlum vətən üçün gedir. Çox xahiş edirəm. Mən işləyirdim, mən işləyirdim. Mən elə bir ki, burada Elvin müharibədə olan, müharibədən elə bir ki, getdim. Gedəndən sonra mən Elvinin balalarını götürdüm, getdim burada İlğım şirkəti var. Məhməd müəllimin şirkətinə ora. Ki, dolanışıqla əlaqədar mənə işə götürsün. Mən 66 yaşım, sağ olsun. Allah köməyə olsun. Çox mənə hörmət elədi, işə qəbul elədi. Elə bir yardım kimi. İşə qəbul elədi, mən orada işləyirdim. Uşaqlarım Məhməd müəllim apardı, sünnətdə elətdirdi öz hesabına. Ondan şəhid ailələrində xeyriyyəçi, çox yaxşı bir insandır. Ancaq Elvin olan hadisə olanda Elvin demədi ki, mən belə eləyədim. Nəsə elə bir ki, həmişə çöldən gələndə belə narazı kimi də, elə bir ki, deyirdi ki, belə şey olar, belə. Biraz indi ehtiyacımız olanda, ehtiyac, evdə dolanışıq ehtiyac olanda, deyək, belə yaşayış olar. Bu ki, psixoloji şey, əsəbləşirdi, istənirdi, deyir, belə yaşayış olar. Amma o günü Elvin heç demədi ki, mən gedib nəsə belə eləyəcəm, ya özümü məhv eləyəcəm. Yəni, haradasa iki aydı, pensiya almırdı. Dedi ki, nəm artım olacaq, nə olacaqsa, ya pensiyamızı kəsiblər. Mən bilmirəm axı, kimdənsə narazı qalır. Ümumiyyətlə, həmişə deyirdi ki, sağlamlıqla narazılıq edirdi ondan sonra. Gecələr yata bilmirdi, əsəbləşirdi, istənirdi ondan. Gedirdi, o haqda demədi ki, mən kimlərsə sındırdı. Yəni, burada o demədi də, mən nə bilim orada gedib danışıb deyib, mən o bilmirəm. Heç kim bizə zəng eləmədi. Bir adam zəng eləyib demədi ki, şeydə, Elvin bu fikirdədir. Heç kim demədi ki, olmayayım, mən elə şeyi eşitməmişəm, bilmirəm. Nə də deməyim. Amma Elvin hüzür vaxtı, yas vaxtı. O hansı şərəfsiz kanaldırsa, mı kəsməyin, deyil. Hansı şərəfsiz kanaldırsa, deyil ki, icra hakimi gəldi, icra hakimi ilə anası icra hakimi ilə pul alıb, icra hakimin həyətə bıraxıb, yasxanaya bıraxıb. Mən öz uşağımın hüzrün siyasətə çevirə bilməz. Bu bir hörmətsizlik olardı. Düşmən düşmənin qapısına gəlsə, o yasa qovmazdı. Mən heç vaxt, onda gələ, mən o eləsəydim, onda gələ burada ya ölüm olardı, ondan sonra nə düşüdü, nə hadisə düşüdü olardı, mən də bir dənə ondan başqa uşağım qalıb. O da gedib kimisə vırardı, eləyərdi, o da gedərdi. Çərbəs onda 12 dənə uşağı var idi. Mən heç vaxt heç kimi qapıdan qoya bilmərəm. Kiminsə işləri alınsın deyini, kimsə öz işini düzüb qoşsun deyini, mən öz uşağımın yasın siyasətə çevirə bilməzdim. Heç mən icra hakimin birinci kərəm idi, görürdüm.
yaskanaya gelmiştim, onu da görürdüm icra hakimi. Mən heç vaxt, mən elə oğlun anası deyirəm ki, elə oğul böyüdməmişdi, öz könüllü müharibəyə gedən oğlun anasıyam. Qeyrətsiz oğlun anası deyirəm, vətənin elmini satmayıbsa, o oğlun anasıyam mən. Mən öz oğlumu heç vaxt pula satmaram. Araşdırma gedir, amma tələb edirəm. Mən oğluma. İşlərin gedişi barədə məlumatın? Yox, yox, hələ məlumatım yoxdur, ancaq başlayıb. Xahiş edirəm, mən oğluma cinayətli, günahkarı tapılsın. İkinci bayaqlarda dedim, oğlumun xahiş edirəm, yox, tələb edirəm. Oğlumun şəhidlik statusu verilsin, balalarına hökumət bir günahlasın, onlara ev verilsin, pensiya kəsilsin, oxumaqlarına, həkiminə hər bir şeyin düzəlsin, hər bir şeyin, hər bir şeyin hökumət qarşılıqlı eləsin. Mən oğlum vətən uğrunda gedib, mən oğlum şəhid olub, mən oğlum psixoloji problemi əskəri müharibəyə gedməmişdən qabaq yox idi. Psixoloji problemi olsaydı, mənim oğlum pensiyalardı. Mənim oğlum ağlı xəstəxanasında o maştağada yatardı. Əskərdə müharibəyə gedməmişdən qabaq. Mənim oğlumun psixoloji problemi, onun yaralanmağı, başında kontuziya almağı müharibədə oldu. 44 günlük müharibədə. Müharibəyə bir dəfə maştağaya gedib. Maştağaya gedib, o da oğlum eləyib. Bax belə-belə dərmanlar atırdı. Bax belə-belə. Belə-belə dərmanlar atırdı, o da təsir eləmədi. Yaxşı, əgər mənim oğlum macə alınsaydı, mənim oğlum niyə eləyirdi? İki dənə balası var idi. Nə qədər pensiya alırdı və həmin pensiyası kəsilmişdi? 420 manat idi. Taksavatlıq eləmirdi, kənd cəmahatı da bilir, kəndimiz də bilir. Maşını müharibədən qabaq qardaşı almışdı o. Ki, yəni ki, təxsabatlı zad edib dolanarsan. Tec maşını biraz almışdı, müharibə başladı, elə maşında qaldı həyatda, çıxdı, getdi. Gələndən sonra nə edirdi? Heç onu sürmürdü maşını? Yoksa? Sürürdü də nə, belə gələndə elə belə, amma o təxsabatlı yox. Elə. Əlavə gəlir yeri yox idi, deyəmək ki. Yox, bir hektar torpaq sahəmiz var, pay torpağı, hökumətin verdiyi pay torpağı. O da su yoxdur, imkanımız yoxdur ki, biz o əkək. O əkməkə mənim maddi vəziyyətim, durumum yoxdur ki, mən gedəm o bir hektar əkəm. Qazinin qardaşı Elnur Cəfərov isə ailənin şəxsi təsərrüfatı olması, ailə üzvlərinin işlə təmin edilməsi, qaziyə müharibədən qayıtdıqdan sonra maddi yardımlar edilməsi ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. O, bu xəbərlərin yalan olduğunu deyir. Danışır ki, uzun illər öncə onlara verilən 1 hektar pay torpağında suvarma mümkün olmadığı üçün əkin-biçin işləri aparılır. Qardaşının işlə təmin edilməsində şəxsi, anasının işlə təmin edilməsində isə anasının özü təşəbbüs göstərib və müxtəlif zamanlarda Elvin Cəfərova ümumilikdə 11 min manat pul vəsaitinin verilərək maddi köməklik edilməsi iddiası tamamilə əsassızdır. Yəni, bilmirəm, bilirsiniz ya yox, sizə deyilir, mən rayonda yaşamıram, şəhərdə yaşayıram. Elvinlə nə? Mütəmadi olaraq yəni əlaqə saxlayırıq. Son dəfə mən bura iyun ayının əvvəli idi gələndə. Biri yoxda 2 idi, 2 günlük gəldim, qayıtdım. Nə ayına. Onda həmə demişdi ki, bəs biraz ağrılarım var. Onu demişdi. Bir də desən pensiyasının ay yarım idi, kəsmişdilər dediyinə görə. Da mən durub demədim ki, hə pensiyanı apar, yoxlayaq görək nədir, nədir. Səbəbini bilirdin yəni. Səbəbi o idi ki, onun sənədlərin müdafiə nazirliyinə vermişdilər. Yəni, aparıb vermişdi müdafiə nazirinə hərbiçi pensiyası almalı idi. Bilmirəm, 720 yoxsa 820 manat pensiya almalı idi. O alırdı 420 manat. Onun da 300 manatı prezidentə qayıdı idi könüllü getdiyinə görə. 120 manatı pensiya idi. Ümumi 420 manat eləyir. Amma o sosial şəbəkədə yazıblar ki, mən əmək və əhalinin sosial müdafiə nazirliyi ilə danışdım. Dedim ki, bəs siz orada yəni, yazılıb ki, güya 958 manat, 1000 manata yaxın və yaxud da 1000 manatdan çox pul alırdı da, belənçi deyib, yəni onların dediyinə görə. Mən deyim ki, onlar da nəyə hesablayırdılar? Bunu güya yaşat fondu düzəldib, dost xidmətini nə yaşıllaşdırmayan? Valla yaşıllaşdırmayan mən özüm düzəltmişəm, şəxsən, mən özüm. Onu da mən onlara dedim. Ola bilər ki, yaşıllaşdırma dost xidmətinin tərkibində olar. Ancaq mən düzəldmişəm də, mən gedib xahiş eləmişəm, işə götürüblər bunu. Yəni, bunun dost xidmətinə, ya yaşat fonduna heç bir aidiyyatı yoxdur. Digər tərəfdən, anam iş məsələsinin, yəni dost xidmətinin tərkibində ola bilər. Amma yenə də deyirəm, orada
Oranın rəhbərinin qardaşı, mənim mamamın, anamın sinif yoldaşıdır. Ona əsasən iki uşağı götürdü, getdi ora ki, bəs biraz vəziyyət pisdir, ona əsasən bəs işə. O da dedi ki, problem deyil də. Mənim, çünki mamam əvvəl pambıq zavodunda zadında işləyib də, yəni belə işlərdə işləyib. Nəsə orada o işə düzəldi. Yəni iş də deyəndə ki, o deyirlər, nəsə nəzarət eləyir, başqa məsələ. O da ki, deyəm ki, 1000 manat, 500 manat yox. 290 manat yoxsa 300 manat verirlər orada da. Hə, o da dedilər ki, güya dost xidməti. Deyim, dost xidmətinə aidiyyatı yoxdur. Bunu da mənim anam özü gedib işə düzəlib. Onda da heç bir yaşat fondu kömək eləməyib. Boş dövlətdir. Digər tərəfdən orada deyirlər ki, 11 min pul verilib. Birincisi mənim bildiyimə görə 11 min pulu şəhidə verirlər. Kimə verilib 11 min? Güya qardaşıma verilib. 6600 verilib, 4400 verilib. Nəsə belə bir söhbət deyirlər. Bizim ondan xəbərimiz yoxdur. Mən də özüm də dedim ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirinə, əyəm mənə siz onu bir dənə, mənə lazım deyil peçatdı, qolla, xeyr. Nə var ki, qol çəkməyə, peçat vurmağa, bir vur birdir. Mənə kamera görüntüsü ilə görsədim ki, həqiqətən də mənim qardaşım filan bankdan filan qədər pul götürüb. Və yaxud da gəlib Əmək və Əhalinin Sosial Müdafiə Nazirində sənəd verib, siz ona hansısa çəki vermişsiniz. Mən onu demişəm onlara. O peçat nə var ki, biri qol çəkir, peçat vurur üstündən, fiz yox. Onu mən yəni qəbul eləmirəm. Ondan xəbərimdir. Digər tərəfdən yazılır ki, təsərrüfatı var. Bax, əziz jurnalistlər, gəlmişsiniz. Həyətdə hansısa bir təsərrüfat görürsünüz. Yəni, mən sizə sual verirəm, ha. Hansısa bir təsərrüfat var. Xeyr, yoxdur. O vaxtı bir hektar yer verilib, o vaxtı. O da nə, bir xeyli vaxt var, bəlkə bir 20 ildir, 15 ildir. Verilib, o da ki, valla bir hektar yer, su yoxdur deyə, heç nə də əkil verir. Yəni, sizi aparıb görsədə də bilərəm. Onun da buna heç faydiyyat yoxdur. Onda heç müharibə yox idi. Mən özüm əskər idiyim. Yəni o vaxtın şeydi. Belə. Digər tərəfdən demirlər ki, 1000 manat verilir. İndi mənim qardaşım şəhiddir. Sizdən tələbim odur ki, mənə Heydər Əliyev fondundan da sədr zəng eləmişdi. Mənə zəng eləmişdi. Yəni tapşırıblar. İstəyiniz nədir mənə deyirlər. Dedim bizim istəyimiz birinci odur ki, səbəbkarlar tapılsın. İkinci növbədə mənim qardaşıma şəhidlik statusu verildi. Səbəbi də yenə deyirəm, mənim qardaşım müharibədə, 44 günlük o cür müharibədən çıxdı, gəldi, burada şəhid oldu. Və o oradan gələndə ona onsuz da canlı şəhid statusu verilmişdi. Yəni medalı verilib, vətən uğrunda medalı verilib. Demirsiniz ki, psixoloji problemi var idi. Mənim bildiyimə görə o internetdə yayılıb ki, icra başçısı burada, mən onu eşitməmişəm. İcra başçısı burada deyib ki, psixoloji problemi vardır. Yaxşı, psixoloji problemi var, ver şəhidlik statusu. Psixoloji problemi var idi, nə və hansı səbəbə görə seanslara, hansısa bir seansa göndəriciz, psixiatr yanına göndəriciz. 5-6 ay idi o malicə ala bilmirdi. Nədən? İmkansızlıqdan. Niyə? Hamı deyir ki, budur. Yaxşı, psixolojini ki, mülküdə almayıb, müharibə vaxtı vətən uğrunda verib canım. Bu vətən uğrunda gedib. Psixolojimi o vaxt alıb. Məştəqada da yatıb, papalində də yatıb. Hələ o birinci yatdı Füzuli xəstəxanasında müharibədən gələndə. İki dəfə yoldan qaçıb o müharibə vaxtı hələ. Yaralı ki, mən gedirəm döyüşməyə. Yaxşı, bütün Azərbaycan, yox, bütün dünya Azərbaycanları ona hevslənir. O cür igid qardaş mən torpağa verdim. Özdə ona Maqli ləqəbin Mais Bərxudarov verib. Cənab generalımız. Bütün sizin o kameralar var idi, ağacların üstündəki kameraları mənim qardaşım çıxardırdı. Bütün müharibədə nə qədər hərbiçi yoldaşları var idi, hamısı gəlmişdi bura. Hamısı onun başına and içirdi ki, Elvin olmasaydı biz çoxdan ölmüşdük. Çoxunu o çıxardı. 100-dən çox şəhid çıxardı bu çiynində. Nə qədər yaralı çıxardı. Öz baş leytinantını çıxardı bu. Nə oldu, müharibədə şəhid olmadı, gəldi burada oldu. Psixoloji problemdir, malicə elətdirirdilər. İcra, məsəl üçün, deyir ki, mən bir ildir görmürəm Elvini. O bir ildir görmürəm, artıq onu siz paylaşanda, indi aidiyyatı qurumlar nədir, nə deyil, biləcəklər. İcra başçısı, yəni, açığı gəlməyib. Yəni, mən düzün tərəfindəyəm, düzün kəsəri yoxdur, yalan nəyə danışım, gəlməyib bura. Yazsa gəlib bura. Yenə deyirəm, mən kimisə ittiham eləyə bilmərəm, açığı deyim.
Qardaşım videoda deyir ki, icra başçısı belədir, belədir, belədir. Yenə də aidiyyatı qurumlar, aidiyyatı qurumlar, qardaş, əziz jurnalistlər, aidiyyatı qurumlar bundan yəni maraqlanır. Bu, prezident səviyyəsində bir məsələdir. İnşallah da ki, haqq ədalət öz yerini tapacaq. Sadəcə mənə təsir eləyən odur ki, o video çəkiliş var ya orada. Video çəkilişdən 4 saat sonra bu haqq hesab olub, 4 ya 5 saat sonra. O vaxtı ən azından mənə yığardılar, çünki qardaşım məni eşidirdi. Məni yıxsaydılar və yaxud da o ödün yandıranda telefonda görsədiydilər ki, qardaşın səninlə danışmaq istəyir. Vallahi ödün yandırmayacaqdı. Ən azından psixoloji ona təsir eləməliydilər. Bir yarım saat, 15 dəqiqə ondan danışmalıydılar ki, insandır da artıq bu yolu tutub. Deməli, səbəbi var. Bu 9-u, mənə də maraqlıdır, bu 9-u var. 9-u bu kimlərlə görüşüb. 9-u kimlə nə problem olub, bunu kim sındırıb, o mənə təsir eləyir ki, yəni sən sınası oğlan deyilsən, sənin qolvu, dizvi kim sındırıb, deyir, başımı yerə qoya bilməzlər ancaq. Amma deyir ki, məni dünən çox pis sındırdılar, elə sındırmalı deyilidilər. Yəni belə bir sözlər işlədir orada. O sözlərin altında çox şeylər yatır. Yəni bunu da mən Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandanımız, Cənab İlham Əliyev, və Mehriban xanımla üzümü tutub deyirəm ki, mənim qardaşımı bu vəziyyətə salan səbəbkarlar cəzalansın, qardaşıma şəhid statusu verilsin. 2 dənə övladı qalıb. Mən o gün bir işlə bağlı gedirdim. Mənə yazdılar uşaqlar altından ki, bunu da oradakılara denən. Mən uşaqlar deyir ki, onlardan istəyimiz odur ki, atamızı geri qaytarsın. Mən özüm otdum, ağladım. Yəni, ora da getdim, orada da hamı pis oldu. Pis olmaq ucu artıq keçdi. Geri qaydan deyil mənim qardaşım. Sadəcə, haqq ədalət yerini tapsın, ruhu şad olsun. Yenə deyirəm, bunda əli olanlar cəzalansın, tapılsın, istintaqa cəlb olunsun, onsa iş gedir. Şəhidli statusu verilsin, canlı olan vaxtı vətən uğrunda medali ilə təltif olunub, cənab prezidentimiz təltif eləyib. Özü də ev qeydiyyatına düşmüşdü. 2 dənə övladı qalıb. Mən şəhərdə qalıram, özüm də kirayədə qalıram. Mən valla özüm Avropa dünya çempionuyam. Bir dəfə də olsun prezidentin qapısını döyməmişəm ki, mənə ev verir. Evlə özü yazılmışdı, qeydiyyata düşmüşdü qardaşım, xahiş edirəm. Evi Bakıda versinlər. Onu istəyim odur. Çünki mənim onların üstündə gözüm olsun. İkisi də oradadır. Yəni 2 dənə oğlan böyüdürük. 2 dənə əskər böyüdürük. Hər şeylə təmin eləsinlər. Amma birinci növbədə istəyim odur ki, səbəbkarlar tapılsın, qardaşıma şəhidli statusu verilsin. Bu qədər. Oradan da bunu demək istəyirəm ki, mən ayın, deməli, yasın ikisi günü məcbur olub video paylaşmışam. Çox xahiş edirəm. Əziz jurnalistlər, nə bilim o TikTokdur, nə bilim sosial şəbəkə fenomenlərdir, bilmirəm nədir. Orada yazırlar ki, güya icra başçısından mən qardaşı, anası güya pul alıb. Ona görə icra başçısını bura həyətə buraxmışıq. Buradan üst tutub sizə deyirəm, bir kişiliyiniz, mənliyiniz, qeyrətiniz olsun. Mən o bəzi ailələr kimi deyirəm, qardaşımın qanın, nəslimin qanın, nə də nəslimi, nə pulla satın alan deyirəm, nə də pulla satan deyirəm. Bir ağlımızı başımıza toplayın, nə isə də paylaşanda hansısa bir mənafiyə görə paylaşmayın, xahiş edirəm sizdən. Doğru düzgün paylaşın, bir kişiliyiniz olsun. Biz hal-hazırda yaslayıq, bu şəhid tək bizim ailənin şəhidi deyil, bütün Azərbaycanın şəhididir. Bir görün nə paylaşırsınız. Mənim həyətimə bu dəqiqə düşmənim gəlsə, mən onu qova bilmərəm. Mən onu qovsam, mənim ölümün ruhuna hörmətsizlikdir. Hə, yasımız qutaracaq, sabah 7-dir. Yas qutarandan sonra, qardaş, yəni, yenə deyirəm, aidiyyatı qurumlar artıq məşğuldur bundan. Birbaşa Mehriban xanım İlham Əliyevin, yəni əmridir, yenə deyirəm, bizə zənglər də gəlir yuxarıdan. İnşallah haqq ədalət öz yerini tapacaq.